Mən sizi ona görə qoymuram, bu xüsusi bazardır, 150 bazardır. Mən bilmədən, mənə kənardan deyirlər ki, bazarda çəkiliş yaparır, xeyir ola. Bax, bunu deyirəm də sən. Mən etiraz edirəm, bəli. Mən bilməliyəm ki, sən kimsən və niyə çəkiliş yaparırsan. Başqa söz demirəm mən sənə. Kütləvi informasiyalar haqqında 8-ci qanunu. Mən qanun zətin bilmirəm, mən üst qanunumdan deyirəm sənə. Mənim qanunum budur.